Elə gəlir ki, onların əxlaqsız həyat tərzi buna səbəb ola bilər. Bu səbəblərdən biri düzgün olmayan həyat tərzi seçmələri. Təbiyyəsizlik. Zamanə. Kişilərdə. Kişilər qadınlarını xoşbəxt edə bilmirlər ona görə. Narkotiklardan, başı bu sözdən zəhləm gedir. Xoşlanmıram belə şey. Ətrafa baxıb, ətrafındakilərdən götürə bilər. Bəxti gətirməməzlikdən əl atırlar, ondan özlərinə təsəlli tapırlar. Pulu çox ola bilər. Pulu. Pul o qədər artıq çox olur ki, daha da ondan yaxşı bir ləzzətlər almaq için belə bir şey fikirləşərəm mən. Yəqin özlərində əziyyət vermək istəyirlər. Ya da nəsə problemləri var. Narkoman sevgililəri. Misal üçün, birin sevgisi narkomandırsa, pul tapa bilmirsə, qızın pulu varsa çəkib onu narkoman edir. Bu realdır. Vallahi, yəqin ki, pis yola düşürlər də ona görə. Quru qufsa olur, pis yola düşürlər qadınlar. Avaratçılığın. Başqa bir şey yoxdur. Mənim fikrimcə bilmirəm. Depresiyaya düşəndə istifadə eləyə bilər, sonra nə bilim, pis hallar keçirdəndə. Yəqin ki, savadsızlıq, işsizlik, biraz qadınlar elə bilir ki, demək, biz hər şeyə içki də içə bilərik, siqaret də, zəhmət çəkmək istəmirlər. Ancaq başqa yolda görürlər hər şeyi. Onun cürbəcür yəni səbəbləri var. Onu cəlb edənlər də olur. Özün meyilliliyi ola bilər. Onun əgər ailəsində nəsə problemi olanda, yəni ailəsindən də keçə bilər. Yəni, sonra, nə deyim, onun dostlarından da cəlb edən olar. Həyat tərzinə ağırlıdır. Yəni, bilim, tərbiyənin vaxtında düzgün verməyiblər, nəzarətdə saxlanmırlar. Yəni, qadınlar da bir ailədə böyüyübdür. Yəni, normal vaxtında diqqət yetirilsəydi, baxılsaydı, düşünürəm ki, belə işlər baş verməzdi. Neydənsə azad olmaq üçün ki, nə bilim sən, boşa, belə də, stresin azad olsun. Nəsə problemlər, yəqin problemi olur. Qadın problemi ola bilər. Başqa nə ola bilər, ancaq nəsə stresə düşürsə, nəsə problemi varsa ailəsində, ancaq ona görə. Stresdən qutarmaq üçün. Mənə gəl o normal qadınlar eləməz. Nəsə onların nədənsə də belə bu həyatda tam dolğun fikirli bir insan ola bilməz. Yəni ki, onun nəyəsə meyli olar. Normal qadınlar heç vaxtı narkotika meyli ola bilməz. O vaxtı yəni xəstə olarlar, nə olarlar, onun istifadə olunar, o başqa məsələ. Amma özləri meyli olmağa, o tam... Mən yaxşı iş dəqiq deyə bilmirəm, ancaq ki, o normal qadınlarda olmaz. Ən birincisi işsizlikdir. Mən bunu belə hesab edirəm, işsizlik. Məncə depresiya ola bilər, bir sözlə. Ailə münaqişəsi, belə bir şey. Diqqətsizlikdir valideynlərin, elə fikirləşirəm ki, diqqətsizliyi. Evlatlarını başlı-başına qoyması, onların üzərində daha çox diqqətli olmalıdırlar. Onların hara getdiyini, nə iş gördüyünü. Məhəmcə, həmişə valideyn diqqətində, mərkəz diqqətində saxlayıb, onlarla maraqlanmalıdır, onlar hara gedir, nə iş görür, nə inir. Məhəmcə, valideynlərin diqqətsizliyi səbəb olar ona. İş yerlərin olmaması. Ümumiyyətlə, hələ oğlan, həm gənclər arasında, ümumiyyətlə gənclər arasında, ya qızlar arasında, ya oğlanlar arasında. Bəhkarçılıq çox faciələrə düçar eləyir gəncləri. Depresiyalar ən başlıcası. Nə biləyəm, elə fikirləşirəm, depresiyalar yəqin. Zəifliyindən, iradə zəifliyindən. Başqa da çoxdur, amma mənə yəkə əsas iradə zəifliyi. Zəiflik, təbliğatın zəif getməyi mediyada. Yəni, sadalasaz en saydadır. Mənə yəkə əsas bunlardır. Zəiflik ən başın birinci şey. Səbəb ola bilməz, yəqin ki, onun meyli var ki, onu istifadə edir. Başqa səbəb nə? Səbəb ola bilməz məncə. Onun neysə, ürəyinin istəyindən gələn bir şeydir. Başqa səbəb ola bilməz. Sağ olun.